Mənə indi qaynana sözü deyə bilər. Əvvəlki tuş qələman deyiləm. Mənə tutursan. Afət mənim yanımda heç nədir. Necə yəni qazan açma? Lapuğam burada, evin xanımı mənəm burada. Evdə gəlinə hörmət qoyulmalıdır. Gəlin evin şahıdır. Evi yığışdırır, yeməyi pişirir, uşağı doğur. Sən neynirsən, qoca köpək? Oturursan bütün günü qıçıbı qoymuşsan qıçıbın üstə. Səndən icazə alıb qapaq açacaq. Ged otur ölümü bir gözlə də. Pislərə aid da, bu yaxşı qaynanalara aiddir. Ay, qoca köpək. Eşdirsən, baxırsan oradan mənə, qoca köpək. Ged otur, Əzraildən şot gözlə. Üç dənə təsbih fırlat, yeddi rükət namaz qıl ki, günahların bağışlansın. Oturub gəlinindən çıtma mırtma oynama. Qazanı haçan açar, haçan bağlayar, özü bilər. Onun sənə adiyyatı yoxdur. Get pensiya val, yeməyəvə bax. Çayıvı gətirirlər, gətirirlər. Yeməyəvi gətirirlər, gətirirlər. Qocalığı bir yaşa da, nə burnu və hər yerə soxursan. Mənim indi elə qaynanam ola. Çırığın ataram, əvvəlki ləmanda öyrəm, mən. Amira, çox sağ ol. Quran haqqı. Yaxşı qaynanaların qadasını alım, əyağın yum, suyun içim. Bu yaxşılara aiddir. O qoca köpək yaşında hər yerə burnun soxan analar var, ha. Nəskid pensiya var, fındığı qozuğu qoy yanıva yilə. Sən bu deyilə nəvivə pensiyondan pul verən vaxtında oğluvur əlini üşküdürsən. Yemisən də oğlundan bugünə qədər. İmkan ver, arvadı da yesin. Sən köpəli bölüb çıxıb gedəndən sonra oğlun sabah yatağa düşəndə sən baxmayacaqsan, gəlin baxacaq. Sağ ol, Amira. Ona görə də həddini bil. Mən dərə gedəm, qaynanam mənə desin ki, qazanı açma. Deyərəm, necə? Nə dedin sən qaynana? Qazanı açma. Qazanı açma. Mənə deyirsən sən qazanı açma. Ona elə bir sifət göstərərəm ki, o mənə bir də cavabı qaytara bilməz.